Akşamımız xeyir, hörmətli televiziya tamaşaçıları, qonaq iştirakçıları, yarışma iştirakçıları hamını salamlayıram. Yeni il ərəfəsidir və təqvim yeni il ərəfəsidir. Dünya Azərbaycanlıların həmrəyli günüdür. Gəlin, dünya Azərbaycanlıların hal-hazırda bizim verişimizi dünyanın istənilən yerindən meyxana sevər həm vətənlərimiz, həm millətimiz baxır, izləyir, dəstəkləyir. Bir alqışlar Azərbaycandan kənarda yaşayan həm vətənlərimizə. Artıq SMS-lərə birinci mərhələdə stop deyildi. Bu yarışdan 12 nəfər ayrıldı. Maşını udmaq üçün iddialı 8 nəfər qalıb. İlk öncə gəlin görək kim keçib 4-də 1-ə. Diqqət ekrana. Ki dərk etməsə zərgəzərə meyl etməz. Bir variyə yaxud da lələ gövhərə meyl etməz. Bir variyə yaxud da lələ gövhərə meyl etməz. Eşkin tanıyan bəndələr heç vaq şərə meyl etməz. Sevdalsız aramzal dələrin kər keçir ağlınla. Sevdalsız aramzal dələrin kər keçir ağlınla. Şair qələmin tahtısa dəftər keçir ağlınla. Məzlumiyə sevdalı ikən leylini tərk etdi. Sevda onu sövq eylədi, səhraya tərəf getdi. Sevda onu sövq eylədi, səhraya tərəf getdi. Ağlındakı leylanı tapıb arzusuna yetdi. Həsrətlə vüsal bəlkə bərabər keçir ağlınla. Həsrətlə vüsal bəlkə bərabər keçir ağlınla. Oğlum yaradan bəxş eləyib bizlərə hikmətlər. Mənalı, müəmmalı, bəlağətli çox ibrətlər. Borcumdur verən mən sənə hikmətli nəsiyyətlər. İstər bunu dərk eyləmə, istər keçir ağlınla. İstər bunu dərk eyləmə, istər keçir ağlınla. Şair qələmin tapdısa dəftər keçir ağlınla. Vardır bu məyər nəysə təbiyyət kimi ecazkar. Əfsus bu gözəlliklərə düşmən kəsilənlər var. Dillən deyir Allah nə gözəldir bu yaşıl küknar. Hərçənd ki yaxınlıqdakı dülgər keçir ağlınla. Hərçənd ki yaxınlıqdakı dülgər keçir ağlınla. Şir yaşananlar şirin yolun gedər. Şir yarananlar şirin yolun gedər. Şair olan şairin yolun gedər. Kim Füzuli Sabirin yolun gedər. Dövrünün Füzulisi Sabiri olar. Dövrünün Füzulisi Sabiri olar. Yarışdayam solub saralmaram mən. Qussam da kölgədə qalmaram mən. Səs olmasa da ürəymə salmaram mən. Bir qədər ancaq yenə təsiri olar. Bir qədər ancaq yenə təsiri olar. Çempion bu dörd nəfərin biri olar. Zəif şairin belə fişri olmaz. Sözündə ondan sonra sehri olmaz. Sözündə ondan sonra sehri olmaz. Yüz dənə çatqal gələ xeyri olmaz. Ormanın axırda kral şiri olar. Ormanın axırda kral şiri olar. Çempion bu dörd nəfərin biri olar. Çempion bu dörd nəfərin biri olar. Gözü dönmüş düzü səhvdən seçə bilməz düşmən. Bu igid qanın əzizim içə bilməz düşmən. Əskərin vahiməsindən keçə bilməz düşmən. Onların qeyrəti sərhəddə çəpər şəklin alır. Onların qeyrəti sərhəddə çəpər şəklin alır. Ey bu hakimin bu sənətdə olma ginən düşməni. O meyxanə deməyi ilə çox qazanıb əhsəni. Qeyri adı çıxışların biyabır eləyir səni. Deyə də bilmirəm efri kəs necə eləyim mən indi. Deyə də bilmirəm efri kəs necə eləyim mən indi. Çapıb əla bir ayrı mövzuramız. Susluyanda səvirəcək suramız. Bacirə eyliyün şaşır buramız. Sonra sizlə qalma qalda görüşərik. Sonra sizlə qalma qalda görüşərik. Yarışda qalsaz finalda görüşərik. Eyni yerdə eyni salda görüşərik. Qarabağ söhbətində mən sırasıyam. Sən düdüyündən mən arasıyam. Mən də səylə görüşmək mərasıyam. Qarabağda görüşmək mərasıyam. Mən də hazıram hər halda görüşərik. Mən də razıyam hər halda görüşərik. Yarışda qalsam finalda görüşərik. Eyni yerdə eyni salda görüşərik. Ömrümü eylədin hədər, sevgimə vermədin dəyər. Var sualım mənim qədər, var sualım mənim qədər. Səni sevirmi var başqası? Səni
sevir mi var başkası? Ben sana düşme değilim, ben ile menem sen değilim. Bu gördüğün ben değilim, yar menem yar başkası. Yar menem yar başkası. Evvel diyende bey kalanı sizlere ihtisar var. Davı zaten oğlu değil, cümlere iftihar var. Ustadımı görseydim diyerdim bir tunar var. Sual vererdim ustadıma bir talep. Şeyriyatta parmaklı bir defa katta. Neynedi şeyriyatta parmaklı bir defa katta. Ey türüşüyle dejen yok, çarvana bağlama bel. Torfağı sen, torfağı su saklama gel. Ey sana bağlama bel. Her zaman Allah'tan nese insana bağlama bel. İnsana insan bir nese gün dayak olabilir olsun. Sana insan bir neçe gün dayak olabilir olsun. Dayak olabilir olsun. Ay bu ne sevgidi Allah aman, daha zanımda kalmadı san. Beni değişip etti zaman, beni değişip etti zaman. Gayri ihtiyar başkası, gayri ihtiyar başkası. Ah ben sana düşme değilim, ben ile menem sen değilim. Bu gördüğün ben değilim, yar menem yar başkası. Yar menem yar başkası. Ey belki de mektubla düşeler, ara mektubu yazıram. Küley de menden yaxşı bilir, ara mektub yazıram. Senin bir demidir o yağam, yara mektub yazıram. O da beni düşünür olabilsin, o yağ olabilir olsun. O yağ olabilir olsun. Gördüğünüz kimi 8 iştirakçı maşın uğrunda mübarizəsini davam edir. Ve bugünkü yarışda növbəti mərhələ için keçməyə ve hem de öz sənətini təqdim etməyə 2 iştirakçı üz-üzə gələcək. Yarışımızın en genç iştirakçısı Tunar Ceyran Batan. Buyur. Hoş gelmişsin. Mikrofonu bir kadar sonra sana diyeceğim. Rəqibin de Serdar'dır. Serdar Bakı. Buyur Serdar. Hoş gelmişsin kardeş. Ənənəmizi pozmuruq. Meydana, üz-üzə. Düzdür, mən başa düşürəm. Biraz da yaxın, biraz da yaxın. Biraz da yaxın. Çok ciddi gelmişsin ha, deyəsən. Çok ciddi gelmişsin. Daha yola salmışıq da. Ciddi lazımdır bundan sonra. Vallahi bu yarışın en lezzetli, en kaymak yeri odur ki, bilmirsən ki, sən fikirləşsən ki, Tunar maşını aparmayıb gedəcək. Tunar, sən ne fikirləşsən? Mən fikirləşirəm ki... Mən başka şey fikirləşirəm. Mən Tunarı yola salmışıq. Yo, deyiz, Tunar aparmayacaq, mən onu fikirləşmiyorum. İnşallah elə mən aparmasam, qoy Tunar aparsın. Onu da sənə fikrimi soruşmuram. Zarafat edirəm. Bu 8-likdə səncə kim apara bilər maşını? Maşını aparmaq mənim fikrimdə əsas deyil, əsas yaxşı meyxanadır, deyil, o da mənim birincisi. Serdar, ev tapışırıqı nədəndir? Ev tapışırıqım nəm belə sevgidən də mahnıdır. Sən də Tunar? Dost haqqında. Dost haqqında. Hər halda hər ikinizin ev tapışırıqına qiyməti... Hörmətli münsibimiz İlham Qaliboğlu verəcək. İlham, salam aleyküm. Baxmayaraq ki, uzun illərdir Mehman Şamaxlı ilə bir yerdəyik. Pencəyimə uğranından sonra aramız birə soyub. Mehman Şamaxlı. Göz tikməmsən daha pencəyə? Yox, hər kəsin bayramı mübarək olsun. Yox, özümü gözmə bəs. Hə, yaxşı. İlham, buyur. Hoş gördük, mən də hər kəs salamlayıram. İştirakçılarımıza da inşallah uğurlar arzulayıram. Sağ olun. Mən də hamıya uğurlar arzu edirəm. Və birinci kim başlasın ev tapışırıqını? Serdar, buyur Serdar. Yo, həmişə yol böyüyün olur, qoy bir dəfə bizdən. Belə bir jest oldu. Biz də eləşəyə qulaq alsaq.
insanı ədəblə tanıdır hər yana dostu. İnsanı ədəblə tanıdır hər yana dostu. Can dostunun uğrunda qıyandır cana dostu. Can dostunun uğrunda qıyandır cana dostu. Sirrin iki dost insana ortaklığı vardı. Can dostun əgər vardısa can sağlığı vardı. Hər kimdə əgər etibar axsaqlığı vardı. Qəlbində döyüş getsə qatar düşmana dostu. Qəlbində döyüş getsə qatar düşmana dostu. Can dostunun uğrunda qıyandır cana dostu. İnsanı ədəblə tanıdar hər yana dostu. Masa dünya deyilən qovluğa sancaq. Kul abrın həyasını aparar olmaz utancaq. Mal bir könül ortağım ola olmaz ulancaq. Şöhrətçün əqidəsini satan meyxana dostu. Şöhrətçün əqidəsini satan meyxana dostu. Can dostu ədəblə tanıdar hər yana dostu. Can dostum uğrunda qıyandır cana dostu. Dostu olar bir nəfər insanın həyatda. Döyməz qapsın qəm kədər insanın həyatda. Allahdır əziz dostu hər insanın həyatda. Xatırlada Allahı gərək insana dostu. Xatırlada Allahı gərək insana dostu. Can dostunun uğrunda qıyandır cana dostu. Can dostunun uğrunda qıyandır cana dostu. Dünya dağılıb getsə də sağ qalsın uşaqlar. Dünya dağılıb getsə də sağ qalsın uşaqlar. Qaçsın qocalıqdan qoy uşaq qalsın uşaqlar. Arzum budur şiddətdən uzaq qalsın uşaqlar. Hər körpənin olsun ata dostu, ana dostu. Hər körpənin olsun ata dostu, ana dostu. İnsanı ədəblə tanıdar hər yana dostu. Can dostunun uğrunda qıyandır cana dostu. Vəfa tabutun ağır daşıyandır. Tənhalığı kibritlə çalış baş başa yandır. Dost ölsə də sadiqliyi daim yaşayandır. Baş çəkməlidir dostu yatan ünvana dostu. Baş çəkməlidir dostu yatan ünvana dostu. Can dostunun uğrunda qıyandır cana dostu. Studiyadakı tamaşaçılar Tunar deyir. Görək SMS-lərdə bu öz əksini tapacaq ya yox. Tunar, neçə saylı orta məktəb oxuyursan? 36 nömrəli məktəbdə oxuyuram, Novruzov qardaşlar adına. Oxumağın da meyxana demək kimi yaxşıdır? Yaxşıdır bəli. Yaxşı, atistat alanda göstərərsən mənə. Buyur Sərdar, söz sənindir. Tənha qalan bir mən idim, bir də mənim. Hər şey deyənim bilməyin istərdim. Əsən təvatümlü küləylər aparar bəlkə. Sevgili cananıma məktub bunu göndərdim. Tənha qalan bir mən idim, bir də mənim dərdim. Dərdimi hər şey deyənim bilməyin istərdim. Əsən təvatümlü küləylər aparar bəlkə. Sevgili cananıma məktub bunu göndərdim. Necə salmış canımı zülmə. Qorxuram əsrət məni məhkum eləsin ölmə. Həstəmə onsuz yaşamaq ölmə bərabərmiş. Göz telefonda niyə yazmır axı bir kəlmə. Onsuz həyat gör necə salmış canımı zülmə. Qorxuram əsrət məni məhkum eləsin ölmə. Həstəmə onsuz yaşamaq
yazsan ey yar, ne yazım var. Sen görünmesen de yerin görünür. Sen giden andan, ta o zamandan, seni seven aşık yaşamır sürünür. Ev tapşırıqlarını dinledik, hörmətli tamaşaçılar. İndi isə keçək meyxananın əsl qaymaq yeri olan, meyxanaya ləzzət qatan değişməyə. İlham, buyur qardaş, maraqlı qafiyə gözləyək. Birinci qafiyəmiz belə olsun. Qalib olar burada Qəzəlxanın ikisindən biri, sözünü deyər Arif Ürfanın ikisindən biri. Bəh, bəh, bəh. Bir alqışlayaq. Buyurun, yaxınlaşın. Sözünü deyər burada Qəzəlxan ikisindən biri, sözünü deyər burada Qəzəlxan ikisindən biri. Qalib olar Arif Ürfan ikisindən biri, qalib olar Arif Ürfan ikisindən biri. Sözünü deyər burada Qəzəlxan ikisindən biri, qalib olar Arif Ürfan ikisindən biri. Yarışımdan məni təsdiqləyib camahatda, yadıva sal birinci sözüm neydi çempionatda. Əlvi bir dəfə qatda, barmağı bir dəfə qatda. Hansı duyğun sənə idmanın ikisindən biri, hansı duyğun sənə idmanın ikisindən biri. Kimdi sən etin pələngi şiri də özüm bilirsən, bağlamışam bir neçə şairi də özüm bilirsən. Biri sənə fəxri fərmandı, biri də özüm bilirsən. Ölümü və imzalıdı fərmanın ikisindən biri, ölümü və imzalıdır fərmanın ikisindən biri. Görək kimdir Arif Ürfan ikisindən biri. Çoxsu mənim yerimi görür, yuxarı götürmür gözü. Bilir ki az çox tuturam, bazarı götürmür gözü. Yarışda reklam qazanıb, tunarı götürmür gözü. Paxıl müsəlmandı, müsəlmanın ikisindən biri. Paxıl müsəlmandı, müsəlman. Söz demək olmur sənə qızdan betər inciyənsən. Sürüyənəcən bir sözü sax qız kimi çey deyənsən. Sən nə Qəzəlxan nə də Fərri Meyxanı deyərsən. Yazılmayıb bəxtüvə atsan ikisindən biri. Yazılmayıb bəxtüvə atsan ikisindən biri. Sərdara məxsusdur bükülmüş bədən ölü vay can. Əliyağa vahid yetirib vahid Azərbaycan. Fanat var ki hər nə deyirsən deyir aycan aycan. Təliyə salır şair aycanın ikisindən biri. Təliyə salır şair aycan. Aləmi bir-birinə bu verilişdə çevirə bilərlər. Tutub manqalın üstündə şişdə çevirə bilərlər. Ehtiyatlı ol arxonda sən, ehtiyatlı ol sən. Ehtiyatlı ol ki arxonda iş çevirə bilərlər. Ehtiyatlı ol arxonda iş də çevirə bilərlər. Sən yaxın bildiyin oğlanın ikisindən biri. Sən yaxın bildiyin oğlanın ikisindən biri. Qalib olar burada Qəzəlxan ikisindən biri. Maşın sərdarındır, tunardır yaraşan səhniyə. Maşın sərdarındır, tunardır yaraşan səhniyə. Səhə SMS vurmaq üçün hamı diyanıb növbiyə. Fake profillər açıb kartıvı qoy səyfiyə. Bəlkə tutdu verdiyin elan ikisindən biri. Bəlkə tutdu verdiyin. Kim necə şairdirsə aşkardır müəyyəndədir. İncə sənət qurban istəyirsə ikisi məndədir. Keçən turaq illə dedim, indi növbə səndədir. Bəlkə qəbul oldu bu qurban ikisindən biri. Bəlkə qəbul oldu bu qurban ikisindən biri. Qalib olar burada Qəzəlxan ikisindən biri. Fəhlə acından qırılır vaxtını maaşın sıxıb. Fəhlə acından qırılır vaxtını maaşın sıxıb. Müdür var işdən çıxarıb milləti evlər yıxıb. Müdür də var bir savad altıncı sinifdən çıxıb. Amma Bakı dövlət oxuyub axranın ikisindən biri. Amma Bakı dövlət oxuyub axranın ikisindən biri. Qalib olar burada Qəzəlxan ikisindən biri. Qalib olar burada Qəzəlxan ikisindən biri. Qalib olar burada Qəzəlxan ikisindən biri.
sonra sen de zamandan kınanırsan kınıyandan sonra keçmir eleyden nəsə dostlarsın yandan sonra səhv tanıdıblar bizi yəqin tanıyandan sonra dost deyir axır bizə düşman ikisindən biri dost deyir axır bizə düşman ikisindən biri İlhan buyur gör o hə Qafiyəni mütləq, o xəzinədən bir maraqlı qafiyə tapkinə görə ikinci qafiyəmiz nə olacaq? Elçin bəyəndin? İkinci qafiyəmiz. Buyur, buyur. Buyur, buyur, buyur. İkinci qafiyəmiz də belə olsun. Kim uğurla söz savaşından çıxar, finalda axırda maşından çıxar. Mehman, bir dənə maşın səsini çıxardaq orada siqnalını. Söz savaşından çıxar Finalda axırda maşından çıxar Finalda axırda maşından çıxar Kim söz Maşından çıxar Finalda axırda maşından çıxar Sən də öz adınla uzalasan gərək Özün üçün axırda adalasan gərək Söz demək üçün çox qozalasan gərək Şair olmaq üçün qozalasan gərək Şair son 7 yaşından çıxar Şair son 7 yaşından çıxar Burada axırda maşından çıxar Tutur qafiya oynaqla oynayır Tutur qafiya oynaqla oynayır Söz güləşiylə ortaqla oynayır Sərdar ancaq ta... Sərdar amma oyuncaqla oynayır Bu Sərdar da oyuncaqla oynayır Tunarın avtomat plaşından çıxar Tunarın avtomat plaşından çıxar Qalib olan söz savaşından çıxar Qalib olan söz savaşından çıxar Nafarnik bu boyda qardaşım Nafarnikum var bu boyda qardaşım Sözlüm işi götür qoyda qardaşım Yaxşı sözlüm əsən toyda qardaşım Usta Qəzəlxan şabaşından çıxar Usta Qəzəlxan şabaşından çıxar Finalda axırda maşından çıxar Deyizeydi burada güdürdü Tunar sən sözü Tunar sən əhtivi sözlə didirdi Tunar sən əhtivi sözlə didirdi Bu fəhlədir Tunar buna müdürdü Maaşa çatmamış maaşından çıxar Maaşa çatmamış maaşından çıxar Yerəm burada tir tir əsərsən Bir dənə qız Ay, inanıram ki qız kimi tez küsərsən Fəhlənin ki halal pulunu kəsərsən Axırda öz üstü başından çıxar Axırda öz üstü başından çıxar Finalda axırda maşından çıxar Harda olub yaxşı sınaq gəlmişəm Sənədə qatıb xeyli maraq gəlmişəm Sənətə qatıb xeyli maraq gəlmişəm Gəl simic olma, mən qonaq gəlmişəm Süfrə və pendir lavaşından çıxar Süfrə və pendir lavaşından çıxar Baş bu təndirdə özün yaparsan İnanma ki, çaparsan İnanma ki, başlığını sən çaparsan Tumardan 50 min dənə də taparsan İnanma Sərdarına daşından çıxar İnanma Sərdarına daşından çıxar Finalda axırda maşından çıxar Məktəbindən də ustadı Yaxın dostumun Sərdar adı Yaxın dostumun gələ Sərdar adı Adaş rəqibimin qaqaşından çıxar Adaş rəqibimin qaqaşından çıxar Qalib olan söz savaşından çıxar Qalib olan söz savaşından çıxar Söhbət eyləmə iki başlı mənə Söhbət eyləmə iki başlı mənə
Serdar adaşdırsa qaqaşdı mənə. Ola bilər ki dostun adaşdı mənə. Amma sənətin ixtişaşından çıxar, söz sənətinin ixtişaşından çıxar, finalda axırda maşından çıxar. Sofqalıq eləyirsən, kasıbsan risofqalıq eləyirsən, kasıbsansa pulvu daşından çıxar, kasıbsansa pulvu daşından çıxar, qalib olan söz savaşından çıxar, qalib olan söz savaşından çıxar. Fikirləş öncə başından çıxar, sözü fikirləş öncə başından çıxar. Bugünlük bax belə iki ev tapışırığı və iki dəyişməmiz oldu. Nə Sərdər, nə də Tunar bugün yarışımızı tərk eləmirlər. Yəni, dörd verişdən sonra birinci mərhələdəki kimi dörd nəfər ən az SMS yığan meyxanaçı maşına və verişə mən sizə dediyim kimi sağ ol deyəcək. Sizin də ürəyinizdə sözünüz var, kimdənsə dəstək gözləyirsiniz, SMS gözləyirsiniz. Çünki bu yarışı hələ heç kim tərk edəməyəcək. 2 həftə 100%. Buyur Sərdar, səndən başlayaq. Kimdən səs istəyirsən, kimə salam göndərsən? Salam, belə salam çox adama göndərə bilərəm. Belə dəstək heç kimdən istəmirəm ümumiyyətlə. Onsuz da dəstək bu vaxtacan ancaq tanıdığımız dostlar, tanışlar dəstək olublar. Yəni, qırağdan mən inanmıram ki, mənə bir nəfər səs verib. Vallahi yəni belədir. Onda dostan... Salamlarım da ki, bir dənə Natiq əmi var, atamın dostudur, Bilgəhdə yaşayır. Onu salamlayıram. Dostum var, Raul Fransadadır. Onu salamlayıram. İsveçdən də bir dənə dostum var, istəyir adını çəkməyim deyib, belə salam dinlən, bəs eləyir. Verişin əvvəlində də dünyanın istənilən nöqtəsində yaşayan azərbaycanlara salamımızı göndərdik. Tunar, buyur. Mən də salamlayıram hamını, bütün söz xeridarlarından dəstək gözləyirəm. Əsasən Maşdağ əhlindən, Ceyranbatan əhlindən. Bir də onu nəzərinizə çatdırmaq istəyirəm ki, çox adam elə bilir, mən Bakılıyam əslən, əslən Axıstafadanam. Elə o tərəfdən də Qazaq Axıstafa hamısından dəstək gözləyirəm. Əla, İlham, buyur, qiymət vermək sən... Ev tapışırıqlarına Yusufun deyə bilərəm ki, ev tapışırıqları ikisi də mükəmməl idi. Sadəcə olaraq... Bilmirəm, Sərdar qardaşımızdan ola bilsə xiridarlar istəmişdi. Bakı haqqında dediyin keçən verilişlərin birində bəyənmişdi. Qardaşımız, Tunar qardaşımız da gözəl dedi dostluq haqqında. Sadəcə olaraq yazılı ədəbiyyatda düşməndir. Bir dənə onu, düz də onu poeziya kimi, poetik fikir kimi gözəl işlətmişdin. Amma biyaqları değişmədə də oldu düşman sözü. Sonra söz savaşından çıxar, orada bəzi sözlər var ki, çıxartdı, onu çıxar kimi, bu şifahi xalq ədəbiyyatıdır, yəni ağız ədəbiyyatıdır, bunu bədahətən deyəndə olar, amma yazılı ədəbiyyatda olmaz. Ev tapışırıqları ikisi də gözəl. Qaldı deyişməyə, deyişmələrdədir ki, aşq afiyası ilə gedəndə gözəl sual cavab getdi, Tunar qardaşımız da yaxşı cavab verdi, yəni yaxşı fikirlər oldu. Bərabərsilik yardasa görsənirdi. Birinci qafiyədə biraz elə bir ki, Tunarın təbillab rəvanı idi, belə deyək. Yəqin ki, Sərdar qardaşımız inciməz məndən. Həm, meyxananı da dinlədik, ekspertimizi də dinlədik. İki həftədən sonra SMS-lərə heç kimə stop deyilməyib birinci mərhələ kimi. İki həftədən sonra dörd ən az SMS toplayan iştirakçılarımız daha doğrusu yarışı tərk edəcək. Tunar bildiyimə görə və yaxşı bildiyimə görə Tərlan Məşdağanın tələbəsidir. Tərlan da buradadır. Gəlmiş, Tərlanı da salamlayın. Xoş gəlmişsən, Tərlan. Yəqin ki, gəlmişsən Tunar üçün səs istəməyə, dəstək üçün.
Ya Allah, mən də salamlayıram ekran qarşısından bizi izləyənləri, buradakı dostların hər birini. Elə fərqi yoxdur, Tunar qaqaşmada, Sərdar qardaşmədə fərqi yoxdur. Elə dəstək olsalar, yaxşı sözə, yaxşı kəlməyə qiymət verilsə, elə bu meyxananın uğurudur. Bugün maşallah olsun ki, Tunar da, Sərdar da çox gözəl dedilər. Elə dəstək edirəm hər ikisini, uğurlar arzulayıram. İnşallah, indi bu yarışdır, bu 3 gün, 5 gün, 10 gün var, amma gələcəyinə həyatlarında uğurlar arzulayıram, sənətlərində də, fəaliyyətlərində də. Var olasınız. Çox sağ olun dəvətiniz üçün, var olasınız. Digər bir meyxana deyən qonağımız var, özü də meyxana yarışmasının iştirakçısı olub. Oktay Kamilin tələbəsi, Müşfiq də buradadır. Müşfiq, xoş gəlmişsən. Sən bu yarışda kimi dəstəkləyirsən? Sağ ol, Ayusif. Söz verdiyimizə görə hamını salamlayırıq. Bütün gənc iştirakçılara uğurlar arzuluyuruq. Belə Elçini dəstəkləməyə gəlmişik. Elçin də hakimdir. Hamısına uğurlar arzuluyuruq. İlham, nə deyirsən? Bəlkə bir sonda ləzzətli meyxana deyəsiniz. Qonaqlarımız da gəliblər burada. Hə. Mikrofonuna zəhmət olmasa təqdim edin. Buyurun. Müşfiq. Ay Müşfiq. İlhamın öz mikrofonu var. Mehman da qızıl barmaqlarla qızıl müşahidə etdi. Hə? Buyurun, buyurun. İnşallah siz elə tutun. Mən bu yarış meydanı çox görmüşəm. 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 Özündən. Bu qafiyəni tutdum onun sözündən. Efirdə bu insanı çox görmüşəm. Efirdə bu insanı çox görmüşəm. Mən bu yarış meydanı çox görmüşəm. Mən bu yarış meydanı çox görmüşəm. Mən bu yarış meydanı çox görmüşəm. Torpağımı hər qarışda tanımışam. Torpağımı hər qarışda tanımışam. El obada dost tanışda tanımışam. Tunar səni mən yarışda tanımışam. Ustadımız Tərlanı çox görmüşəm. Ustadımız Tərlanı çox görmüşəm. Mən bu yarış meydanı çox görmüşəm. Mən bu yarış meydanı çox görmüşəm. Mən bu yarış meydanı çox görmüşəm. Çox görmüşəm, mən şərait imkanı çox görmüşəm. Mən bu yarış meydanı çox görmüşəm. Mən bu yarış meydanı çox görmüşəm. Sənə nə desəm incimə qardaş yana. Cəsarətlə atılmışıq meydana. Gözləyirəm sən deyəsən meyxana. Gözləyirəm sən deyəsən meyxana. Özümə qalsa ekranı çox görmüşəm. Özümə qalsa ekranı çox görmüşəm. Mən bu yarış meydanı çox görmüşəm. Mən bu yarış meydanı çox görmüşəm. Meydanı çox görmüşəm.
Hər işə çalış salma gidənməyilsən Yaxşı olmasa oğlan əylsən Yaxşı olmasa oğlan əylsən Tərlan mənə torba tükən deyilsən Cin çıxarıb şeytanı çox görmüşəm Cin çıxarıb şeytanı çox görmüşəm Mən bu yarışı meydanı çox görmüşəm Mən bu yarışı meydanı çox görmüşəm Kimdir bu meydanda mənə tən deyən Yenə fanatlardır ki əsən deyən Meydanın əvvəlində məndən deyən Sonda batı qəzəlxanı çox görmüşəm Sonra batan qəzəlxanı çox görmüşəm Sonra batan qəzəlxanı çox görmüşəm Mən bu yarışı meydanı çox görmüşəm Mən bu yarışı meydanı çox görmüşəm Adam var ki öz evini yıxıbdı Adam da var yerində vırnıxıbdı Şairlərin soğusu indi sıxıbdı Zavanlar bax indi sıxıbdı Ay 2090'ı çox görmüşəm Mən 2090'ı çox görmüşəm Mən bu yarış meydanı çox görmüşəm Mən bu yarış meydanı çox görmüşəm Ustadım Kerimdi sınaqda Yəni meydanlar var idi o çağda İndi tələbəm Tunardı qabağda Yarışda bu atsanı çox görmüşəm Tunar tunar atsanı çox görmüşəm Mən bu yarış meydanı çox görmüşəm Mən bu yarış meydanı çox görmüşəm Mən bu yarış meydanı çox görmüşəm Soğusuna satmıştı soraklarımda Soğusuna satmıştı soraklarımda O qədər qəzəl var ki varaqlarımda Ona qalanda Tərlan sınaqlarımda Ordu batdı nurlanı çox görmüşəm Səbuhini Fünhanı çox görmüşəm Səbuhini Fünhanı çox görmüşəm Mən bu yarış meydanı çox görmüşəm Mən bu yarış meydanı çox görmüşəm Müşfiq üstündə sənin keşikdir Yığdığınız manat döyül qəfidir Baxmayaraq ərazisi kiçidir Tərlan Azərbaycanı çox görmüşəm Tərlan Azərbaycanı çox görmüşəm Mən bu yarış meydanı çox görmüşəm Var olasınız Çox sağ olun Təşəkkür edirik, var olasınız